Elə burada görünür də sənin hərəkətin ki, deyirsən anamı söyür. Mən Seymurun anasına ünvanlayıram. Mən sənin ananı zad söymürəm. Söymərəm də. O sənsən tərbiyəsiz söyən, söyüş söyən. Sən iş verənsən bala. Sən iş verənsən. Başqa söhbət deyil. Elə burada görünür də sənin hərəkətin ki, deyirsən anamı söyür. Mən Seymurun anasına ünvanlayıram. Mən sənin ananı zad söymürəm. Söymərəm də. O sənsən tərbiyəsiz söyən, söyüş söyən sənsən. Sən iş verənsən bala. Sən iş verənsən. Başqa söhbət deyil.